Afqa komissiyasının iclasları davam edir. Yaxın vaxtlarda prezidentin tövsiyəsi ilə Xeyli məhkumun öz ailəsinə qovuşacağına inanıram. Bunu bütün Qafqazın şeyxi Allahşükürpaşazadə reala müsahibəsində deyib. Bu Afqa komissiyasında demək olar ki, ən belə gözəmlərdən biriyəm. Hələ o dövrdən Heydər Əliyev cənablarının o vaxtlar yaratdığı dövrdən bu tərəfə birinci üzvlərdən biriyəm. Bəzi adamların səhvləri var. Səhv gündən bilmədən sonradan mənə yazırlar, tövbə eliblər, qayıdıblar, öz səhflərini başa düşüblər. Bu insanlara kömək əli uzatmaq, onlara köməklik göstərməkdir. İnanıram ki, inşallah, ə, yaxın vaxtlarda peyli insanlar öz ailələrinə qayıdacaqlar. Sabab gündə, zəfər günündə ailələri ilə bir yerdə olacaqlar. Bu böyük sağaldır. Buna kim səbəbcidirsə, Allah təala da onu da qorusun. Yenə də sabah şour bizim dövlətimizdir, dövlət rəhbərimizdir. Allah təala bizim xalqımızı qorusun. Qafqaz müsəlmanları idarəsinin sədri ilə daha geniş müsahibiyə rialda baxa bilərsiz.